Məktəbin zavuşu, məktəbi eləyib şahdır. Elə bir eləyib özünki, əmlak. Bir iki nəfər də yanına köməkçi götürüb. Elə dillənən kimi qarolçuya deyir, valideyni bura bıraxma, onu çıxart çölə. Təhqir eləyir, söhür, hədə qorxucarı, şahdır bu, rembodur. Bu nədir, vandamdır, canımızı boğazımıza yığır. Kanalımıza müraciət edən Sabirabad rayonu Hacıbəbir kənd sakini Cavid Əliyev iddia edir ki, sözü gedən kənd məktəbinin baş müəllimi valideyn və şagirdlərlə pis rəftar edir, hətta şagirdləri təhqir edir. Etiraz edən valideynlərin isə məktəbə buraxılmamasını tələb edir. Artıq övladlarını məktəbə göndərməkdən narahatlıq yaşadığını bildirən vətəndaş bununla bağlı ölçü götürülməsini istəyir. Təfərrüatlar video reportajda. Təfərrüat rayonu Hacıbəbir kəndində orta məktəbin birində olan nöqsanlardan da bezmişik, canımız boğazımıza yığılıb. Bu məktəb elə bir iki dənə müəllimə vərəsə qalıb. Və biz onlara evlatlarımızı aparanda qorxa-qorxa, elə bir lagirdir. Vallahi açıq deyirəm. Əgər belədirsə, məktəbi verin onlara və bir başqa yerdən bir məktəb tikin. Biz də bir evlatlarımızı bir aparaq görə məktəb dərs keçirlər. Bu nədir? Məktəbin zavuşu, məktəbi eləyib şahdır, elə bir eləyib özünki, əmlak. Bir iki nəfər də yanına köməkçi götürüb. Elə dillənən kimi qarolçuya deyir, valideyni bura bıraxma, onu çıxart çölə. Niyə? Biz evladımızı məktəbə aparan mərik. Təhqir eləyir, söhür, hədə qorxucarı, şahdır bu, rembodur, bu nədir, vandamdır, canımızı boğazımıza yığır. Bir məktəbdən nə qədər şikayət olar? Bir iki dənə də savadlı müəllim var, onlara da imkan verilməz olar. O, bula, mən sual verirəm ki, təhsil nazirinə müraciət edirəm və xahiş edirəm. Araşdırma aparılsın, komissiya gəlsin və o müəllimlərin neçə illərdir dediyi, oxuduğu, yəni uşaqlara dərs keçdiyi müəllim, şagirdlərin araşdırsınlar, görsünlər hansı biri oxuyub bir institutu, nə isə bilir, heç bir. İdman müəllimidir, zavuşdur bu, nə bir iki dənədir, nə qədər peşəsi olacaq, nə qədər bu, hara gedir. Yəni, öz rayonumuzda, öz ölkəmizdə yaşamayaq. Bu nədir, nədir, təhqir eləyir, gəh söhür, gəh nə bilim, mal bıraxırlar, qoyun bıraxdılar, nə bilim, məktəbin başına min oynaşdılar, mış bıraxdılar, bit bassı. İndi də bax belə, mən xahiş edirəm, təhsil nazirimizdən. Sabirabadda təhsil çöküb. Və bu insan da, bu müəllim də, mənim müəllimlərə böyük hörmətim. Bu müəllim də etiraf edir ki, mənim təhsil şöbəsində, rəhbərliyində adamım var. Sabirabad rayonunun təhsil şöbəsində kimdir bunun adamı? Nə də, təhsil adamlarla keçir. Və araşdırma aparın, görün, bu özbaşınalıqları nə vaxt son qoyulacaq Sabirabadda. Sabirabad kimi gözəl rayonu təhsilini eləyə bilər bunlar özünki. O, olmaz, təhsil ocağına gedir uşaqlar, təhsil ocağına gedmir ki, bunların, nə bilim, davasına, qırğınına baxmağa. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.